İndi mən burdan axtarıram dəmir, nə bilim, aluminium, mis, kalçuk. Nə tapsam, mənim üçün çörəkdir. Axşam az qalmayım deyirəm, uşaqlarım az qalmasın deyirəm, bu yola əl attım. Məcburam ki, gəlib zirdən, zibillikdən, dərdən, dəmirdən yığım, axşama əli boş getməyim uşaqlarımızı. Heç. Olmadı, qətiyyən olmadı bu günlərim qazancım. Yəni, mən məcburam ki, qabağıma bu günlərim dost tanış çıxsa, bir maat ala biləcəmsə, alacam, yol pul edib evimə gedə biləcəmsə, gedəcəm, gedə bilməsəm, məcburam ki, hansısa binanın padvalını yıxılım, yatım. Mən məcburam burada qalmaq. Yəni, keyfimdən qalmaq. Burada məcburən gəlmişəm, ucuzluğuna görə girmişəm ki, ailəm çöldə qalmasın. O da Allah and olsun, bilə bilmirəm. İynəyə də çarə eləmədi. Həkim dedi ki, sel olmasa gətirib əməliyyat elətdirər sizdə. Bizdə də imkan olmadığına görə apara bilmədik.